Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Saat 14-dür. ATV Xəbərin növbəti buraxılışı ilə qarşınızda başlayaq anonslardan. Bugün 1918-ci ilin martında törədilən soyqırımından 106 il ötür. Prezident İlham Əliyev sosial şəbəkə hesablarında 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı paylaşım edib. Azərbaycana qarşı hər hansı hərbi təxribat cəhdi olarsa, ordumuz onun qarşısını qətiyyətlə alacaq. Müdafiə Nazirliyi xəbərdarlıq etdi. Xocalıda kütləvi məzarlıqda aşkarlanan və şəxsiyyətləri dəqiqləşdirilən 7 nəfərin qalıqları dəfn edildi. Xocalıdan birbaşa bağlantımız var. Rusiya qüvvələri Ukraynanı yenidən intensiv raketə ateşinə tutdu. Bütün ölkə ərazisində hava həyəcanı elan edildi. Ukrayna PUA-ları isə növbəti dəfə Rusiyanın Belqrad vilayətini vurdu. Türkiyənin 21 bölgəsində antiterror əməliyyatı keçirildi. IŞİD-lə əlaqədə şübhəli bilinən 51 nəfər saxlanıldı. Türkiyədə bələdiyyə seçkiləri keçirilir. Prezident İlham Əliyev sosial şəbəkə hesablarında 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı paylaşım edib. Birinci vitse-prezident Mehriban Əliyeva da 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı paylaşım edib, paylaşımda bildirilir. Soyqırımı qurbanlarının nurlu xatirəsini ehtiramla yad edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün 1918-ci ilin martında törədilən soyqırımından 106 il ötür. Erməni daşnaqların hücumları nəticəsində müxtəlif bölgələrdə 50 minə yaxın Azərbaycanlı qətlə yetirildi. Ötən əsr boyu erməni millətçiləri Azərbaycan xalqına qarşı ağla sığmaz vəhşiliklər törətdi. Xocalı soyqırımı zamanı 613 nəfər qətlə yetirilib, 487 nəfər ağır yaralanıb. Kəlbəcərin Başlıbel kəndində erməni terrorçuları 27 nəfəri qətlə yetirib, 19 nəfər isə girov götürdülər. Kəlbəcərin digər bir kəndi olan Ağdabanda isə ermənilər 67 nəfəri qətlə yetirdi, 779 dinç sakinə müxtəlif işgəncələr verdilər. Xocavəndin Qaradağlı kəndində 90-a yaxın mülki şəxs amansızlıqla qətlə yetirildi. 31 mart Azərbaycanlıların soyqırımı günü sistematik etnik təmizləmə və soyqırımına məruz qalmış günahsız həmvətənlərimizin xatirəsinin yad edildiyi gündür. Xarici İşlər Naziri yaydığı bəyanatda belə qeyd edilib. Bəyanatda radikal ermənilərin 1918-ci ilin mart-aprel aylarında həmvətənlərimizə qarşı amansız qırğınlar törətdiyi vurgulanıb. Bildirilib ki, bu kimi qanlı hadisələrin bir daha baş verməsinin qarşısının alınması, cinayətkarların cəzasızlığına son qoyulması hazır ki, postuna Akşa dövründə bölgədə sülh üçün yaranmış imkanların dəyərləndirilməsi baxımından olduqca vacibdir, deyə bəyanatda qeyd olunub. Hörmətli tamaşaçılar, Müdafiə Nazirliyi son zamanlar Ermənistan-Azərbaycan şərti sərhədinin müxtəlif istiqamətlərində Ermənistan Silahlı Qüvvələrinin canlı qüvvəsi, zirehli texnikası, artilleriya qurğularının cəmləşdirilməsi və qoşunların intensiv hərəkəti ilə bağlı məlumat yayıb bildirilir ki, Azərbaycana qarşı hər hansı hərbi təxribat cəhdi olarsa, ordumuz onun qarşısını qətiyyətlə alacaq. Baş verə biləcək hər hansı təxribata görə bütün məsuliyyət tamamən Ermənistanın və onun havadarlarının üzərinə düşəcək. Ermənistan beynəlxalq səviyyədə tanınmış sərhədlərindən kənar ərazilərə iddiası yoxdur. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Vətəndaş Müqaviləsi Partiyasının üzvləri ilə görüşündə bəyan edib. Biz heç vaxt Qazağın 4 kəndinin ərazisinə qarşı iddia qaldırmamışıq, deyən baş nazir Bağanis Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızılhacılı kəndlərin Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisinə aid olduqlarını vurğulayıb. Hörmətli tamaşaçılar, Xocalıda keçmiş xalça fabrikinin yaxınlığında aparılan qazıntı işləri zamanı kütləvi məzarlıqda qalıqlar aşkarlanan və şəxsiyyətləri dəqiqləşdirilən 7 nəfərin qalıqları artıq dəfn edilib. İndi ərazidə olan əməkdaşımız Kamil Eldaroğlu'dan son məlumatları öyrənəcəyik. Kamil, efirdəsiz. Buyurun, eşidirik sizi. Salam, vaxtınız xeyir olsun. Bəli, vurguladığınız kimi hazırda Xocalıdan ən son məlumatları təqdim edirik. Ötən xəbər buraxışımızda biz məhz qalıqları tapılan 7 nəfərin Xocalıda dəfn olunması ilə bağlı ən son informasiyaları isə təqdim elədik. Dəfn prosesi yekunlaşsa da hazırda Xocalı sakinləri, eləcə də həmin dəfn olunan insanların əzizləri, yaxınları öz doğmalarının məzarları başındadır və bura, bu ərazi artıq onlar üçün bir ant yeri, qürur yerinə çevrilib. Hazırda yanında
müsahibim var. Elman Məmmədov, millət vəkili. Elman müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük sizi. Və bugün 32 ildən sonra biz ilk dəfədir Xocalıda dəfn mərasimi keçiririk Xocalı qəbirstanlığında. Dəfn olunanlar kimlərdir? Dəfn olunanlar 32 il bundan öncə Xocalıda ermənilərin törətdiyi soyqırım nəticəsində həyatlarını bu torpaqlar uğrunda qurban vermiş Xocalı şəhidləridir. Ki onların qalıqları kütləvi məzarlıqdan tapıldı və kimlikləri müəyyən olundu. İndi bugün bax onların 7-sinin qalıqları burada doğma Xocalı torpağında tapşırılır, dəfn olunur. Bugün düzdür, hüzünlü günümüzdür. Azərbaycanlıların soyqırım günüdür. Eyni zamanda şəhidlərimizi dəfn edirik. Amma eyni zamanda bir qürur hissi keçiririk. Bir təskinlik tapırıq nəyə görə? Bugün biz düşməndən, işğalçıdan azad olunmuş Xocalıyıq. Mən ermənilərin bu vəhşiliyini, bu haqsız, ədalətsiz əməllərini müdafiə eləyən, himayə eləyən, onlara havadarlıq eləyənlərə üzümü tutub səslənirəm ki, əgər siz bax bu vəhşiliyi törədənləri müdafiə eləyirsinizsə, elə siz də onlar kimisiniz, siz də onlar əqidəlisiniz. Demək, onların törətdiyi cinayətə siz də şəriksiniz. Sizin havadarlığınızla onlar bax bu vəhşiliyi törədiblər. Bax, bütün bax bu qəbirstanlıqları viran qoyublar. Budur erməni vəhşiliyinin nəticəsi, bax budur. Mənim əzizlərimin qəbirləri buradadır, atamın, qardaşımın qəbiri, babalarımın, nənələrimin qəbirləri buradadır. İndi onu axtarıb tapacağıq. Görürsünüz, nə qədər burada mərmər daşlar olubdu, bahalı qəbir daşları, hamısını daşıyıb aparıblar. Qalanlarında bax belə hamısını viran qoyublar, dağıdıblar, qırıblar. Bax o Xocalı kümbəzin görürsünüz orada, o kümbəzin içində bir qəbir vardı, indi yoxdur. Dağıdıblar onu. O kümbəzin bəri tərəfində köhnə əski türklərə məxsus qəbirlər vardı. Qoç formasında, dəvə formasında, yəhər formasında, at formasında, nehrə formasında heç birisi yoxdur. Məqsədləri nə olub onu dağıdıb aparmaqda? İzi itirmək. Türkün bu torpaqdan izin itirmək ki, burada olmayıblar, burada biz olmuşuq. Bax, budur erməni materializm, erməni vəhşiliyi, bəli. Ömür, mən sizə təşəkkür edirəm. Qeyd edeyim ki, Xocalıda həqiqətən də bu mənzərəni görmək iki aspektdən insana təsir edir. Bir, bu ərazilərin, xüsusilə də məzarlıqların bu hala, bu vəziyyətə gətirilməsi, eyni zamanda digər bir hissə ondan ibarət ki, ən azından qalıqlarımız tapılaraq bu ərazilərdə yenidən öz dədə-baba torpaqlarında həmin şəxslər dəfn edildi və dəfn prosesi yekunlaşdı. Qeyd etmək istəyirəm ki, ASTV Xəbər komandası olaraq təbii ki, növbəti xəbər buraxılışlarımızda da sizə reportaj vasitəsilə də mühüm informasiyaları çatdırmağa çalışacağıq. Mənim hələlik təqdim edəcəyim xəbərlər bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik. Kamil, ətraflı məlumat üçün çox sağ olun. Davam edir, hörmətli tamaşaçılar. 1918-ci ildə azərbaycanlılara qarşı törədilən soyqırma aktı zamanı əhaliyə elə Şamaxıda da divan tutulub. Nəticədə Şamaxı qəzasının mərkəzində, həmçinin 50-dən çox kəndində dinç əhali öldürülüb. Canını bir təhər də olsa qurtarmağa çalışaraq məscidlərə pənah gətirən əhali elə burdaca diri-diri yandırılıb. Tarixi faktlarla bağlı daha ətraflı sıradakı reportajımızda məlumat verəcəyik. İzləyək. Nə yaşlıya mərhəmət vardı, nə uşağa. 1918-ci ilin mart qırğınları zamanı müsəlman türk soyundan olan hər kəsə divan tutulurdu. Məqsəd adından da bəlli olduğu kimi soyqırma həyata keçirmək idi. 1918-ci ilin 30 mart 3 aprel tarixlərində ölkə ərazisində törədilən qırğınlar Şamaxıdan da yan keçməmişdi. Burada dinc əhali diri-diri yandırılır, dəhşətli işgəncələrə məruz qalırdı. 1918-ci ildə mart qırğınlarının törədildiyi yerlərdən biri də Şamaxının Əngəxaran kəndidə. Əslində bu kənd təsadüfi seçilməyib, bu kənddə məhz türk soylu əhali yaşadığı üçün başlıca qırğınların törədilməsinə bu kənddən başlanılıb. 1918-ci ildə kütləvi qırğınlara məruz qalan əhalinin bir qismi Əngəxaran kəndinin böyük kənd qəbirstanlığında dəfn edilib, eyni zamanda hal-hazırda sadəcə qalıqları qalan kiçik bir qəbirstanlıq var ki, orada da mart qırğınları
zamanı həlak olanlar dəfn olub və eyni zamanda həyətlərdə də dəfn edilənlər az deyil. Erməni silahlı qüvvələri şimal tərəfdən Əncxaran kəndinə deməli hücum elədilər. Həmin vaxt Əncxaran kəndində 1000 nəfərdən artıq əhali var idi və kənddə 186 ev mövcud idi. Evləri yandırmağa, dağılmağa başladılar. İnsanlara, deməli uşaqlara, qadınlara, qocalara aman vermədən dəhşətli işgəncə metodlarından istifadə etməklə bu vəhşiliyi, bu vandalizm aktını həyata keçirməyə başladılar. Kənd əhalisindən, yəni ölənlər öldü, müəyyən insanlar əsir götürüldü. 510 ölü, 112 əsir. Ancaq kütləvi qırğınlar təkcə Əngəxaranda deyil, Şamaxının 50-dən çox kəndində də törədilib. Canını bir təhər də olsa qurtarıb Şamaxı qəzasının mərkəzlərinə doğru irəlləməyə müvəffəq olanlar məscidlərə sığınırdılar. Burada başlarına gələcəklərdən bir xəbər şəkildə. Mart soyqırımından Şamaxı Cümə məscidi də öz nəsibini alıb. Məscid 743-cü ilə aiddir. Ümumiyyətlə 1918-ci ildə, yəni azərbaycanlılara qarşı kütləvi soyqırımı törədilərkən məscidə top mərmisi atılıb və eyni zamanda məsciddə yanğınlar törədilib. Durduğumuz məscidin içərisində 1500-2000 nəfər arası insanı diri-diri bu məsciddə yandırıblar. Ümumilikdə, bütövlükdə Şamaxı şəhərində 8002 nəfər insan qətl olunubdur. Şamaxı bölgəsi qəzası üzrə 12000 nəfərdən yuxarı insan qətl olunubdur və məscidlərə bilirsiniz ən əsası Allah evidir deyə insanlar pənah gətirirlər. Mart qırğınları zamanı Şamaxı ərazisində Cümə məscidindən savayı 12 məscid yerlə yeksan edilib. Lakin törədilən bu dəhşətlərə rəğmən əhali boyun əymirdi. Onlar üçün qurtuluş isə qarşıda idi. Qafqaz İslam Ordusunun köməyə yetişməsi ilə. Nərmin Kərim, Mirəziz Mirəloğlu, Namiq Hüseynov, ASTV Xəbər. Mart soyqırımı zamanı erməni millətçiləri Bakıda Azərbaycan xalqının milli mədəni irsini silməyə çalışıblar. Şəhərin müxtəlif nöqtələrində yerləşən məscidlər, inzibati binalar, tarixi məkanlar talana, vandalizmə məruz qalıb. ...1918-ci ilin mart hadisələri zamanı ciddi zədə almış binalardan biri də İsmailiyyə Müsəlman Xeyriyyə Cəmiyyətinin binası olub. Saray əvvəlcə qarət edilib, daha sonra isə yandırılmışdı. Sarayda törədilən yanğın zamanı bu binada fəaliyyət göstərən qurumların, o cümlədən sarayın öz arxivi yanaraq məhv olmuşdu. Ermənilərin müsəlmanlara qarşı nifrətinin bariz nümunəsi kimi Şirvanşahlar Saray kompleksinin ərazisində yerləşən Şah məscidinə olan hücum idi. Dünya əhəmiyyətli memarlıq abidəsinin minarəsi hücum zamanı top atəşi ilə zədələnib. Minarə ilə yanaşı kompleks ərazisində yerləşən Keyqubat məscidi də daşnaqlar tərəfindən yandırılıb. Təzə Pir məscidi Azərbaycan xalqının həyatında baş verən bütün ictimai məsələlərdə önəmli yer tuturdu. Mart hadisələri zamanı soyqırımına məruz qalan müsəlmanların dəfnə hazırlıq mərasimi məhz bu məsciddə həyata keçirilirdi. Buna görə də ermənilərin əsas hədəfinə tuş gəldi məscid və top atəşinə tutularaq zədələndi. Ətrafa yığılan əhaliyə isə işgəncələr verildi. ...1918-ci ildə törədilən xalqımızın qan yaddaşında ən faciəli qətliamlardan biri də yaycı soyqırımıdır. Naxçıvanın Culfa rayonunun yaycı kəndində Cəllad Andranikin erməni quldur dəstələri tərəfindən dəhşətli qətillər törədilib. Ermənilər kəndi dağıdıb, yüzlərlə sakini qətlə yetiriblər. Növbəti reportajımız da eləməz yaycıdandır. Gəlin izləyək. Atam deyərdi ki,
eve girirdiler. Kadınlara, kocalara, uşaklara, heç kəsə rəhm eləmirlər. Qaçıb özünü canını qurtarmaq istəyən qadınları, hamilə qadınları, xəncərlə bətnlər uşaqları, uşağı öldürürdülər, onları məhv eləyirdilər. 1918-ci ildə erməni daşnaqları Naxçıvanda Gilənçay və Əlincəcay vadilərində 62 kəndi viran qoyub, əhalini amansızlıqla qətlə yetiriblər. Culfa rayonunun Yaycı kəndinin sakinləri isə misli görünməmiş vəhşiliklərə məruz qalıb. Mənim əmim, yəni atamın əmisi erməni soyqırımının qurbanı oldu. Onun bütün ailəsində ermənilər məhv elədilər. Yəni Yaycı kəndində ürəyinə yara dəyməyən, qəlbinə xəncər batırmayan, ermənilər tərəfindən batırılmayan adam qalmadı. O bizim heç vaxt yadımızdan çıxmaq, heç vaxt biz o xatirələri unutmarıq. Bu Yaycı kəndinin yaxınlığında Aza kəndi var. Oradakı adamları, atam deyərdi ki, oradakı adamları samavarı arxalarına çatıb ağaca bağladılar. İçində odun töküb, qaynar su ilə, tədricə qıza-qıza yandırdılar onları mənimlərlər. Yaycıda elə bir ailə yoxdur ki, soyqırımının izləri o ailədən yan keçsin. Kimi faciənin qurbanı olub, kimi də faciənin vurduğu yaralarla ömür yaşayıb. Bəzi ailələrdən heç nişanə də qalmayıb. Həmin qanlı günlərin şahidlərindən biri də Yaycı sakini Yasəmən Süleymanov olub. Kənd soyqırımına məruz qalanda onun 7 yaşı var imiş. Ötən əsrin 90-cı illərində dünyasını dəyişən Yasəmən Süleymanovanın yaşadıqlarını gəlini Rübabə Bayramova ürək ağrısı ilə danışır. Erməni çıxdı, biri atdan düşdü, biri də onun yanındadır. Mən başımın tükündən yapışdı, uzun saçlarım var. Dedi, bu yaramaz, bu türkə yaramaz. Vırdı, bilmirəm qılıncı idi, bilmirəm nə idi. Vırdı, qolum birdən ora turlandı. Sağ qalmaq üçün Yasəmən ölülərin arasında gizlənir. 7 bacısının aqibəti isə fərqli olur. Kimi düşmən gülləsinə tuş gəlir, kimi Arazın sularına qərq olur. Faciə bacısı Gülxanımı oğlu Məhəmmədlə birgə Arazın sahilində yaxalayır. Boylu idi özü də. Deyir, gördüm, qarnını kəsiblər, uşaqlar, cüt uşaq var qarnında. Onların ikisi də düşüb yerə, ancaq insafsız o ölünü süngüləmişdi. Ana qarnından çıxan uşağı süngüləmişdi. Andranikin quldur dəstələri Araz çayının sahilindəki 4000-ə yaxın əhalisi olan Yaycı kəndini yerlə yeksan etdi. Kəndin 2500 sakini amansızlıqla qətlə yetirildi. Araz çayı isə bütün bu hadisələrə şahidlik edirdi. Deyilənlərə görə yaz fəsli olduğundan həmin vaxt çayın suyu da gür olub. Erməni vəhşiliklərindən sağ qurtulan yaşlı, uşaq və qadınlar İrana qaçmaq üçün çayı keçərkən suya qərq oldular. Gördə doğranmış, Araz yarmalarında, yarma biz sahildə olan torpaq sahələrində, uca torpaq sahələrində gedir. Onlarda çoxlu soyqırım qurbanlarının qabırqalarına, kəllə sümüyünə, ayaq sümüyünə, digər bədən üzvlərinə rast gələ bilir, sümükləri görür. Onlar gördükcə gətirib qəbristanlıqda dəfn edirik. Yəni, ermənilərin indi də həmən o soyqırımdan nişanələri qalır Araz sahillərində. Çünki onlar Araz sahillərində bütün əhalini uşaqda tutmuş, böyüyə, böyüdə tutmuş, kişiyə qədər, qoca, qadın, hamısını qırıb töküb məhv edirlər. Bunları biz şahidik, öz gözlərimizlə Araz qırağında görmüşük. O vaxt Nüvədi kəndinin yaşlı əhalisinin yaxşı xatırladığı bir fakt Yaycı faciəsinin miqyasını sübut edir. Belə ki, Andranikin quldur dəstəsinin öldürərək Araz çayına tökdüyü yaycılarının cəsədlərini nüvədillər çaydan çıxararaq dəfn ediblər. Meyitlərin sayı o qədər çox olub ki, böyük bir qəbristanlıq yaranıb. Bu daimdir Elmlər Akademiyasının prezidenti. Vurdular, bir min qıçın yaraladılar, qan götdü, bir min getdi. Ölülər çətdilər, bir min üstünə qaçdılar İrana. Axşam çağına da az qalırdı. Mənim nənəm həylə, xalamı öldürdülər, qarnında uşaq boyunda, uşağı çıxartdılar, deyək, qarnını yardırlar, uşağı çıxartdılar. Özündə atdılar Araza uşağın. Heç qəbri zadda yoxdur indi o. Adı Safiyyədir. Burada bir dənə həkim var idi, deməni bilmirdilər. İrməni idi da, Culfada işləyirdi. Adı görüm nə idi, ay Allah, İrməni, mama doktorunun. Qarapetyan.
Neçə-neçə demənin uşağı öldürüb xəbərimiz yox. Demənin olur, olandan sonra göbəyini qəpik qoyur, bağlayır. Uşaq sızıldıyır, sızıldıyır, ağlayır, bir 40 gün qalır, 40 gündən sonra ölür. Bə bu uşağa nə oldu? Deyir, mən soxtalama çıxartmışam da orada, nə bilim nə oldu? Demənin qəpik basır, göbəyini bağlayır, uşaqlar ölür. Yaycıların hər il üst tutduğu, ziyarət etdiyi bir ocaqdır bu yer. 2007-ci ildə gördüyünüz abidə soyqırım qurbanlarının xatirəsinə ucaldılıb və bu abidə gələcək nəsillər üçün yaddaşdır. 44 günlük vətən müharibəsi və 23 saatlik antiterror tədbirləri ilə ordumuz şanlı qələbə qazanaraq ərazi bütövlüyümüzü, suverenliyimizi bərpa etdi. Qisas qiyamətə qalmadı. Bugün artıq soyqırımı qurbanlarının və bütün şəhidlərimizin ruhu şaddır. İlham Vəliyev, Ağali Rəhimov, Rafiq Yusifzadə, Orxan Qayıbov, ASTV Xəbər. İran ərazisindən dövlət sərhədimizin pozulmasının qarşısı alınıb. Dövlət sərhəd xidmətinin Horadiz ərazisində İrandan 2 nəfər naməlum şəxsin hərəkəti müşahidə edilib. Sərhəd pozucuları dayan əmrinə tabi olmayıblar, üzərlərindəki çantanı ataraq geriyə qaçmağa cəhd göstəriblər. Onlara qarşı silah tətbiq olunub, biri yaralanıb, digəri isə qaçıb. Yaralı İran vətəndaşı Ədilli Ramazan Yusif oğlu xəstəxanaya təxliyə olunub. Xidmət ərazidən isə 10 kilogram 300 gram marixuana aşkar olunaraq götürülüb. Narkotik vasitələri götürmək məqsədi ilə əraziyə yaxınlaşan Beyləqan sakinləri Rasim Ata kişi və Məhəmməd Abdullayev də saxlanılıb. Faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Türkiyədə bugün yerli idarə etmə orqanlarına seçkilər keçirilir. 61 milyon 400 mindən artıq seçici üçün 208 minə yaxın məntəqə yaradılıb. Seçkilərdə 34 siyasi partiyanın nümayəndələri də minlərlə müstəqil namizəd 81 şəhər və 973 rayonda bələdiyyə sədri və bələdiyyə məclis üzvlüyü uğrunda yarışırlar. Megapolis İstanbulun rəhbərliyinə 49 namizəd qeyd alınıb. Əsas mübarizə Ədalət və İnkişaf Partiyasının namizədi keçmiş ətraf mühit, şəhər salma və iqlim dəyişikliyi naziri Murad Kurum və Cumhuriyyət Xalq Partiyasının təmsilçisi İstanbul Böyükşəhər Bələdiyyə sədri Əkrəm İmamoğlu arasında gedir. Ekrem diye, Murat falan diye bir şey yok. Çalışan bir kişi gelsin. Rıza Bey yoksa diğer bir başka kişi ise belediye nedir? Çalışmaktır. Çalışan insanları seviyoruz. Bizi mahrum etmeyen şeylerden faydalanmak gerekli. İsrailin Qəzzada apardığı müharibə ölkədə bir mənalı qarşılanmır. Minlərlə İsrailli Təl-Əvivdə hökumət əleyhinə etiraz aksiyası keçirib. Nümayişçilər İsrail ordusunun 6 aydır Qəzza zolağında davam etdirdiyi müharibəni pisləyib və hökuməti dərhal istefa verməyə çağırıblar. Biz hüquqi, amma qeyri-qanuni hökumətə qarşı çıxış etmək üçün buradayıq. Bu hökumət oktyabrın 7-sindən əvvəl məhkəmə sistemində islahatlar keçirmək istəyirdi. O bizi daxilən zəiflətdi və oktyabrın 7-8-də dinç vətəndaşların taleyinə laqeyd qaldı. O, müharibə və böhran faktını nəzərə almayan bir büdcə qəbul etməklə indi də vətəndaşlara qarşı laqeydliyini davam etdirir. Bu hökumət müharibəni necə aparacağını bilmədən bizi müharibəyə sürükləyib. Bu hökumət Qəzzada dəhşət törədir. O bizim adımızdan hərəkət edə bilməz. Biz hökuməti məsuliyyətli olmağa və elə indi istefa verməyə çağırırıq. Rusiyanın Belqrad vilayətinə Ukrayna qüvvələrinin növbəti hava hücumu olub, pilotsuz uçuş aparatlarından atılan raketlər yaşayış evinə və bir avtomobilə ziyan vurub, insanlar arasında zərər çəkən olmayıb. Bu barədə Belqradın qubernatoru Vyacheslav Gladkov məlumat yayıb. Rusiya qüvvələri isə Ukraynanın enerji infrastrukturuna hücumları davam etdirirlər. Son raket zərbələri nəticəsində Odessa vilayətindəki enerji obyektlərindən birində yanğın baş verib, nəticədə 170 min abonent işıqsız qalıb.
Kiyev Moskva ilə danışıqlara getməsə, Ukrayna Qaradənizə bütün çıxışlarını itirəcək. Tesla və SpaceX şirkətlərinin rəhbəri Elon Musk belə bir proqnoz verib. Onun sözlərinə görə Ukraynanın mövqeyi hər keçən gün zəifləyir və müharibə uzansa, ölkə daha çox ərazi və insan itirəcək. Məncə indi əsas məsələ Ukraynanın Qaradənizə çıxışlarını saxlaya bilib-bilməməsidir. Tövsiyə edirəm ki, bu baş vermədən danışıqlar başlasın deyə Musk yazıb. Rusiya Federal Təhlükəsizlik Xidməti Mahaçqala və Kaspisk şəhərlərində antiterror əməliyyatı rejimi elan edib. Bugün səhər saat 5:35-dən qüvvədə olan rejim çərçivəsində bir sıra xüsusi tədbirlər və müvəqqəti məhdudiyyətlər həyata keçirilib. Xüsusi təyinatlı dəstələrin əməliyyatı nəticəsində 3 nəfər həbs edilib, onların terror planlaşdırdığı bildirilir. Hadisə yerində avtomat silah və ona aid döyüş ləvazimatları, həmçinin əldə qayırma partlayıcı qurğu tapılıb. Suriyanın şimalında Türkiyə ilə sərhədin 7-ci kilometrində yerləşən Əzəz şəhərində terror aktı baş verib. Mərkəzi bazarın ərazisində avtomobilə qoyulmuş bombanın partlaması nəticəsində 4 nəfər həlak olub, 20 nəfər yaralanıb. Britaniyada fəaliyyət göstərən Suriya İnsan Hüquqları Müşahidəçiləri qrupu isə terrorda 8 nəfərin həlak olması barədə məlumat yayıb. Hörmətli tamaşaçılar, Türkiyənin 21 bölgəsində Bozdoğan 18 adı altında antiterror əməliyyatı həyata keçirilib. Nəticədə IŞİD-lə əlaqələrdə şübhəli bilinən 51 nəfər saxlanılıb. Əməliyyat zamanı təşkilatın fəaliyyətinə dair çox sayda sənəd və rəqəmsal material aşkarlanaraq müsadirə olunub. Daxili İşlər Naziri Əli Yerlikaya deyib ki, terrorçuların heç birini göz açmağa qoymayacağıq, mübarizəmizə qətiyyətlə davam edəcəyik. İndoneziya paytaxtı yaxınlığında Kangsana kəndində yerləşən silah-sursat ambarında güclü partlayış olub. Dronla çəkilən görüntülərdən hadisə yerində yanğının baş verdiyi aydın olur. Ordu rəsmiləri yanğını söndürənlərin alovla bir neçə saat mübarizə apardığını bildiriblər. Yaxınlıqdakı yaşayış məntəqələrindən sakinlər təcili təxliyə olunub. Yanğın ambarda vaxtı keçmiş sursatların saxlanıldığı hissədə qeydə alınıb. Meksikanın cənub sahillərində 8 nəfər Çinli mühacirin meydi aşkarlanıb. Onlar bir Meksika vətəndaşının bələdçiliyi ilə Çapas ştatından Oaxaca ştatına səfər eləyərkən qəzaya uğrayıblar. Mühacirlərin olduğu qayıq Vicente çimərliyi yaxınlığında çevrilib. Mühacirlərdən yalnız biri sağ qalıb. Ölən şəxslərin kimliyi aydınlaşdırılır. Hörmətli tamaşaçılar, yerli xəbərlərlə davam edirik. İsmaillı Lahıcı avtomobil yolunda Girdiman çayı üzərində olan körpünün torpaq qatına birləşən nöqtəsində çökmələr baş verib. Nəticədə iki zolaqlı yolun bir zolağı və torpaq yatağı, həmçinin asfalt qatı sürüşməyə məruz qalıb. Avtomobillərin gediş-gəlişində müəyyən çətinliklər yaranıb. Sürüşməyə səbəb son günlər yağan yağışlardan sonra gələn sel sularının yolun bir hissəsini yuması olub. Artıq yaranmış problemin aradan qaldırılması istiqamətində işlər gedir. Və bugün saat 9 olan məlumat əsasən hava ölkə ərazisində arabir yağıntılı olub, bəzi yerlərdə şimşək çaxıb, dağlıq rayonlarda qar yağıb. Şimal qərb küləyi arabir güclənib, qar örtüyünün hündürlüyü Şaxdağda 47 cm, Qırızda 5 cm, Xınalıqda 3 cm olub, ötən gün Gəncə və Daşkəsənə dolu düşüb. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 19 dərəcəyədək, Naxçıvan Muxtar Respublikasında 19-24 dərəcə, Aran rayonlarında 26 dərəcəyədək, dağlıq rayonlarda isə 8-15 dərəcəyədək isti olub. Və son olaraq 051-511-1956 asılı xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramla bizə yaza bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə hörmətli tamaşaçılar, ASTV xəbərin saat 14 buraxılışını təqdim etdik. Saat 16-da yenidən görüşəcəyik. Diqqətiniz bizdə olsun hələlik.